Sumqayıt Şəhər Polis İdarəsi və Qubadlı rayon polis idarəsinin əməkdaşları Sumqayıt şəhərinin inzibati ərazisində qanunsuz olaraq yaşadığı evi tərk edən aktiv koronavirus xəstəsini aşkarlayıblar. Aktiv koronavirus xəstəsi Sumqayıt şəhər Patiç qəsəbəsində yaşayan 1963-cü il təvəllüdlü Kərimov İbrahim Ramazan oğludur. Dərhal əraziyə təcili tibbi yardım avtomobili çağırılıb. Qeyd edək ki, Kərimov İbrahim Ramazan oğlu barəsində Cinayət Məcəlləsinin 139.1-1-ci maddəsi ilə cinayət işi açılıb, istintaq tədbirləri davam edir. Şəxs polisin nəzarətinə götürülüb.